Buralar Laçın rayonunun Gürovir kəndidir. Gözəlliyə bir baxın, gözəlliyə. Baxın, gözəlliyə bir baxın. Allah ordumuza dəyməsin. Allah bütün əskərlərimizi qorusun. Bizlər də onların içində olmaq şərti ilə almışıq bu gözəl torpaqlarımızı. Döyüşdə iştirak edən qardaşlarımızlardandır. Yevlax rayonunun Cəfərli İlkin, Cəfərzadə İlkin, Toz rayonuna, Şəmkir rayonuna Seynov Maqsud. Buyur qardaş, nə sözləriniz var, deyə bilərsiniz. Sizlərlə bağım, sizlərlə bağım. Allah canınızı sağ eləsin, döyüşdə iştirak elədiniz. Allah bütün ordumuzu saxlasın. Bizlər də onların içində olmaq şərti ilə. Buradan da bütün Ağcabədlilərin hamısına salamlar göndəririk. Prosto çəkiliş eləyən mənəm deyim, üzüm göstərmək olmur. Üzr hesab eləsinlər. Bu da ki, eyvandır. Baxın, baxın, baxın. Eyvanda oturmuşuq. Gözəl mənzərə, dağlar. Bu da bizim yeməyimiz, qardaş. Baxın. Təqdim eləyin, təqdim eləyin. Hə, hə, çaxırımız da var. Bu da çaxırımız. Şükürlər olsun bugünkü günümüzə. Hər şeyimiz var. Burada demək olar, bu sürfədə nə varsa hamısı ermənilərə aiddir. Bir dənə kəsdimiz çörəkdən başqa. Nəsə sözünüz var qardaş? Buyurun. Allah canınızı sağ eləsin. Əziyyət çəkmisiniz. Oğlu qardaşlar, öpürəm. Nə sözünüz var deyil. Yo. Əlbəttə ki, əziyyətlər çəkmişik. Nələr gördük biz? Əlbəttə ki, şükürlər olsun. Qarabağı azad eləmişik. İndi də oturub istirahatımızı eləyirik. İnşallah, Allah o günü bizə qismət eləsin. Sağ olun.